Azərbaycanın ADA Universiteti Ukraynalı tələbələr arasında Ukrayna-Azərbaycan diplomatik əlaqələrinə həsr olunmuş esse yarışması keçirib. Yarışmanın qalibləri Azərbaycan Respublikasının Ukraynadakı səfirliyinə dəvət olunub. Görüşdə ADA Universitetinin prorektoru Fariz İsmailzadə yarış iştirakçılarına və təşkilatda dəstək olan Azərbaycan Respublikasının Ukraynada fövqəladə və səlahiyyətli səfiri Elmira Axundovaya video müraciət edib. Я поздравляю всех участников нашего конкурса эссе. Я думаю, что получился очень замечательный конкурс, потому что Bizim müsabiqənin bütün iştirakçılarını təbrik edirəm. Fikrimcə çox maraqlı bir müsabiqə oldu. Tələbələrə Azərbaycan haqqında, Azərbaycan və Ukrayna arasında diplomatik, iqtisadi əlaqələr haqqında daha çox bilgi əldə etmək imkanı yarandı. Bizim ölkələr dostu. Biz bir-birimizi beynəlxalq arenalarda dəstəkləyirik. Ən maraqlısı da odur ki, müsabiqənin finalı bizim qələbəmiz ilə, Qarabağın işğaldan azad edilməsi ilə üst üstə düşdü. Bu çox gözəl tarixi bir qələbədir. Biz bu qələbəni qeyd etdik və Ukraynalı dostlarımızın böyük dəstəyini hiss etdik. Sizə minnətdaram və sizi Bakıda gözləyirik. Наших украинских друзей, украинских товарищей. Огромное вам спасибо. Ждём вас в Баку. Bir neçə ay davam edən yarışda Ukraynalı tələbələr Azərbaycanın tarixi, mədəniyyəti və bugünkü uğurları ilə yaxından tanış olub. В рамках конкурса подали свои заявки. Müsabiqəyə minə yaxın tələbə müraciət etmişdi. Münsiflər heyəti 10 nominasiya üzrə 12 qalibi müəyyən etdi. Birinci yeri öz aralarında 2 qalib bölüşdü və onlar ADA Universiteti tərəfindən Bakıya dəvət olunaraq universitetin yay məktəbində iştirak etmək imkanı qazanacaq. Mənim fikrimcə Azərbaycanı öyrənməyi özünə ixtisas seçmiş tələbələr üçün bu unikal bir imkandır. Очень много студентов, которые профильно изучают Азербайджан. Qaliblərə mükafatları Azərbaycan Respublikasının Ukraynada fövqəladə və səlahiyyətli səfiri Elmira Axundova təqdim edib. Qalibləri ən çox sevindirən isə Bakıya səyahət etmək fürsətidir. Mən heç vaxt Azərbaycanda olmamışam. Bu mənim arzum olub və nəhayət ki, arzum yerinə yetəcək. Nəhayət ki, mən haqqında oxuduğum ölkəni görəcəm, onun küçələrində gəzəcəm. Bu həqiqətən mənim arzumdur. Rəsmi hissədən sonra isə Ukraynalı tələbələr üçün Azərbaycan Respublikasının səfirliyində ekskursiyada keçirilib. Azərbaycanın müasir tarixinə aid eksponatlar və fotomateriallar tələbələrin marağına səbəb olub.